1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibəti ilə Ədliyyə Nazirliyi tərəfindən 4 saylı cəza çəkmə müəssisəsində qadın məhkumlar üçün uşaqları ilə və tərbiyə müəssisəsində yeniyetmə məhkumların valideynləri ilə açıq qapı günləri keçirilib. Tədbirlərdə Nazirliyin və penitensiar xidmətin məsuliyyətçiləri, vəkillər kolleqiyasının, Ümidli Gələcək Sosial Təşəbbüslər İctimai Birliyinin, Paşa Holdingin, xeyriyyə təşkilatlarının və ixtimaiyyətin digər nümayəndələri iştirak ediblər. Çıxış edənlər Ölkə Prezidenti İlham Əliyevin rəhbərliyi ilə dövlət uşaq siyasətinin uğurla həyata keçirilməsindən, uşaqların hər tərəfli inkişafına göstərilən yüksək qayğıdan, uşaq hüquqlarının etibarlı təmin olunmasına xidmət edən mühüm tədbirlərdən bəhs olunub. Uşaqların firavan və sağlam, yüksək mənəvi əxlaqı mühitdə layiqli şəxsiyyət kimi yetkinləşməsi bu sahədə çox şaxəli təşəbbüslərin reallaşdırılmasında Respublikamızın birinci vitse prezidenti Mehriban Əliyevanın və rəhbərliyi olduğu Heydər Əliyev fondunun xidmətləri qeyd olunub. Cəmiyyətimizin həssas təbəqəsi olan qadın və yeniyetmə məhkumların hüquqlarının təminatı, islah prosesinin və asudə vaxtının səmərəli təşkili Sosial karantena rejimi şəraitində yenidətmə məhkumlarının valideynləri, həmçinin qadın məhkumlarının uşaqları ilə ünsiyyət qurmaları üçün videokonfrans formatında görüşlərin, həble məhkumların sosial adaptasiyası məqsədi ilə onların bilik və bacarıqlarının artırılması, peşə hazırlığı ilə bağlı vətəndaş cəmiyyəti institutları ilə birgə proqramların Təlim-tədris kurslarının keçirilməsi qeyd olunub. Sonra uşaqların beynəlxalq müdafiəsi gündəyə həsr olunmuş bayram tədbirləri təşkil olunub. Tədbir iştirakçıları Əlamətdar bayram münasibəti ilə uşaqları təbrik edib, onlara hədiyyələr təqdim ediblər. Musiqi və əyləncəli konsert proqramı ilə davam edən tədbirlər uşaqlar tərəfindən böyük maraq və sevinç hissi ilə qarşılanıb. Daim dövlət qayğısı ilə əhatə olunan uşaqlar üçün Ədliyyə Nazirliyi tərəfindən belə tədbirlərin təşkil olunmasına görə minnətdarlıq ifadə olunub.